Salam, vaxtınız xeyir olsun. Real TV Şuşadan öz işini davam etdirir. Şuşada 1-ci Beynəlxalq Kulinariya Festivalı keçirilir. Hazırda yanımda Azərbaycan Dövlət Turizm Agentliyinin sədrinin müşaviri Kənan Quluzadə var. Kənan bəyim, hər vaxtınız xeyir olsun. Evet. Xoş gördük Şuşada sizi. Xoş gördük Şuşada sizi. Kənan bəyim, Şuşada bu günləri çox möhtəbər və möhtəşəm bir festival keçirilir. Festivalla bağlı fikirlərinizi öyrənmək istərdim. Dəyərinizə görə təşəkkür edirəm. Möhtəşəmliyini bizim üçün çox böyük bir şərəfdir və biz qürur hissi duyuruq ki, Şuşada ilk dəfə belə bir beynəlxalq tədbiri keçirdirik. Burada təxminən 11 ölkənin mətbəxləri deməli təqdim edilir. Bundan əlavə Azərbaycanın 14 regionunun mətbəxi təqdim edilir və xaricdən gələn qonaqlarımız da çoxdur. Latin Amerikasından tutmuş Asiya ölkələrinə qədər müxtəlif bloqerlərdir və s. Ümumiyyən kulinariya Azərbaycan turizminin vizit kartlarından biridir. Yəni ki, insanlar Azərbaycana, insanlar hansısa bir səfərlərini planlaşdıranda, o globusa baxanda, dünya xəritəsinə baxanda, Azərbaycanı seçəndə həm də qastroturizmə görə, bizim kulinariyamıza görə keçirilir. Biz tədbiri Dövlət Turizm Agentliyi olaraq Heydər Əliyev Fondu ilə birgə keçirdirik. Bu fondla keçirdiyimiz ilk tədbirdir. Heydər Əliyev Fondu hər zaman Azərbaycanın turizm destinasiya kimi tanıdılmasında öz fəallığını nümayiş etdirir və əlbəttə ki, bu tipli tədbirlər davam etdiriləcək. Şuşa festivalı da biz düşünürük ki, ənənəvi festivala çevriləcək. Çünki bilirsiniz, Şuşa bizim üçün doğrudan da fərqli bir yerdir. Yəni burada fərqli hissər keçirdirsən və hamıya Şuşanı göstərmək istəyirsən ki, Şuşa bizimdir, Qarabağ bizimdir, gəlin görün və dadın əlbəttə ki və çox şirin və dadlı bir festivaldır. Kənan müəllim, biz rəsmi tərəfləri siz daha doğrusu bizə çatdırırız, amma mən istərdim elə efrimiz vasitəsindən rəsmidən biraz qeyri-rəsmiyə keçək. Stereotipləri kənara ataq, canlı efir olmasına baxmayaraq, bunun məsuliyyətinə mən özüm daşıyıram. Bu günləri burada sərgilənən pavilyonlarda siz təyamların dadına baxdınız mı? Şəxsən mən baxdım, çox xoşuma gəldi və xüsusilə həm bizim yerli mətbəx, eyni zamanda o digər ölkələrin burada mətbəxləri var idi. Siz daha çox hansı mətbəxə üstünlük verdiniz? Daha çox nələr dadınızı, o damağı dadın dəyişdi, belə deyək. Əgər səmimilikdən danışılırsa, tam səmimi mən səhər tezdən oyanıb, maşına binib Şuşaya gəlmişəm. Hələ heç nə dadmamışam əslində. Bircə Bakı kutabı dadmışam, o birisləri hələ dadmamışam. Amma yəni ki, biz mətbəxləri burada siyahıya alanda, biz bilirdik ki, burada Gürcü olacaq, Yapon mətbəxi, Malayziya. Malayziya mətbəxini çox tərifləyirlər. Mənim həmkarlarım deyirlər ki, mütləq Malayziyaya baş çək. Hər şey deyirlər dadlıdır, hələ mənim üçün bu qabaqdadır. Kəram əmi, eyni zamanda burada dünyaca məşhur kulinarlar da var. Onlar da öz əl işlərini burada sərgiləyirlər, insanlara öz hazırladıqları yeməkləri təqdim edirlər. Onlarla bağlı hansı fikirləri səsləndirmək istərdiniz? Əlbəttə ki, burada iştirak edən hər bir kulinar, hər bir bloger, jurnalist, xaricdən gələn, yəni bizim xaricdən gələn qonaqlarımız bizim gələcəkdə, yəni bu belə də olmalıdır əslində ki, gələcəkdə bizim kulinariyamızın, bizim turizmimizin faktiki olaraq səfirlərinə çevriləcəklər. Yəni bu insanlara biz burada elə təəssürat yaradacaq ki və yaradırıq ki, əlbəttə ki, bunlar harada olsalar mütləq və mütləq Azərbaycanı, Azərbaycanın mətbəxini, Şuşa festivalını, Şuşanı və Qarabağı xatırladacaqlar, hamıya da burada necə gözəldir, burada necə dadlıdır, o fikirləri çatdıracaqlar. Kənan müəllim, mən sizə təşəkkür edirəm verdiyiniz ətraflı məlumat üçün. Hörmətli tamaşaçılar, qeyd edim ki, Şuşada 1-ci kulinariya festivalı öz işini davam etdirir. Festival ayın 8-nə qədər davam edəcək və festivalı Azərbaycan Dövlət Turizm Agentliyi və Heydər Əliyev Fondunun birgə təşkilatçılığı ilə Şuşa şəhərində həyata keçirilir. Biz Real Televiziyası olaraq 1-ci kulinariya festivalından ən son məlumatları sizə təqdim elədik. İrəliyən saat xəbərlərində də biz sizə məlumatlarımızı təqdim eləyəcəyik. Bizdən əlavə bu qədər, sizə Real izləməyə davam edin.